Qadını zəif eləyən kişidir. Yoldaşım boşuyur da, mən istəmir. Başa düşdünüz? Yəni, mən neyini... Boşanma səbəbləri nədirsə, birinci, baxmaq lazımdır da. Açıq publikadır, baxıram. Kömək elə, mənə kömək elə. Azərbaycan qadını orada zəif qalıb ki, bu qardaş kimi fırıldaqçılara inanır. Bic insanı, bilmiş insanı aldatmaq hünər tələb edir. Cahil insanı aldatmaq nadanlıq, axmaqlıq. O sizin yanınıza da gələn, yəni ən azından siz düşüncədə olanlardır. Nə feminizm, nə patriarxizm, bunun hamısı fuflo şeylərdir. Bu günləri az qızlarımız olub ki, təcavüzə məruz qalıb. Hansı bir qız yüzdə biri gedib atasına, qardaşına deyə bilər, qalanları gizlədir. Qadını eşidəndə ki, qulaqları səsdədir ki, bu boşanmış qadındır. Hər kəs baxışlarını dəyişəcək. Nümunəvi kişi həm öz qadının arxasında dayanmalıdır, həm öz qızının arxasında dayanmalıdır, həm öz bacısının arxasında dayanmalıdır. Nə olursa olsun. Qızı oxut, diplom olsun, diplom olsun.